Kəngərli & Co. özünə məxsus tərzi ilə gələcəyin premium memarlıq və interyer layihələrinin yaradıcısıdır. Yaşayış yerlərinin dizaynına bənzərsiz yanaşmamızın bir hissəsi olaraq, memarlıq istiqamətimizin missiyası individuallıq və komfortdur. Hər yeni layihə ilə müasir interyerin yeni tərəflərini açıq və sübut edirik ki, öz rahatlığımıza qoyulan investisiyalar, həyat keyfiyyətinin yaxşılaşdırılmasına və müvəffəqiyyətinin artırılmasına kömək edir. Memari fərqliliyimiz müasir bir ritmlə mükəmməlliyə can atmağın və lüks yaşamağın danılmaz bir nümunəsidir. Kəngərli & Co. Xəyallarınızı inşa edərək, Kəngərli imzasını həyatınızın bir parçasına çevirir.